Millət vəkili Qəndirə Paşayeva xanım əfəndinin sağlıq durumu haqqında bilgi almaq və ailəsinə şəfa diləmək və dualarımızı sunmaq üçün Bakı Mərkəzi Klinika Xəstəxanasındayıq. RTV xəbər verir ki, bu barədə Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçı X-də paylaşım edib. O qeyd edib ki, həkimlərdən və xəstəxana rəhbərliyindən məlumat alıblar. Qəndirə xanımın tez zamanda yaxşılaşaraq sağlamlığına qovuşması üçün bu mübarək gecənin hörmətinə uca Rəbbimizdən şəfa diləyirik.